Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otaq üzərində mənzil çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir, Xırdalanın mərkəzində. Köhnə Fresco Market olan kompleksdə yerləşir. Bir otaqdan 2 otağa düzəldilib, 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Ümumi sahəsi 60 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Sanitar qovşağıdır. Mənzilin sanitar qovşaqları ayrı-ayrıdır. Gördüyünüz gibi bütün aksesuarlar qurulub. Burada mənzilin yataq otağı yerləşir. Yaşayışlı mənzildir. Gördüyünüz əşyaların çoxu mənzildə qalacaq. Gördüğünüz gibi mənzilin geniş dəhlizi var. 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Bir otaqdan 2 otağa düzəldilib. Bura mənzilin qonaq otağıdır. Mənzildən tək götürüləcək əşya televizor, bir də qonaq otağındakı lüstr götürüləcək, qalan hər bir əşya mənzildə qalacaq. Bura mənzilin qonaq otağıydı. Qonaq otağından mətbəxə keçirik. Gördüyünüz kimi kombi stili təchiz olunub. Tam yaşayışlı binada yerləşir. Qaz su işıq fasiləsizdir, qubsalıdır. Binanın geniş həyəti var. Maşın qarajı, ehtiyac su anbarı, iki sürətli lifti var. Qubsalı mənzildir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrədə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.